Ermənistan Müdafiə Nazirliyinin keçmiş nümayəndəsi Arturun Ovanisyan erməniləri gələcək haqqında düşünməyə və daha çox uşaq sahibi olmağa çağırıb. Konkret.az erməni mediasına istinadən xəbər verir ki, o özünün Facebook statusunda belə bir fikirlə çıxış edib. Onun sözlərinə görə ermənilər məğlubiyyətdən yaxa qurtarmaq üçün ailələrdə çoxlu uşaqlar doğulmalıdır. Heç nəyə baxmayaraq yaşamaq lazımdır. Gələcək planlarım haqqında çox danışacağam. Amma hələlik qeyd edim ki, 5-ci və 6-cı övladım olacağını düşünürəm. Erməni uşaqları çox olmalıdır. Hazırlaşıb qələbə qazanmaq üçün deyə Ovanisyan Facebook səhifəsində yazıb.